Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Səbail rayonunda yerləşən dənizkənarı Milli Park ərazisində bir nəfərin dənizdə batma təhlükəsində olması barədə məlumat daxil olub. Ajans xəbər verir ki, məlumatla əlaqədar dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə Dövlət Xidmətinin Bakı Bulvarı Dalğıc Axtarış qrupu cəlb edilib. Həyata keçirilən operativ xilasetmə əməliyyatı sayəsində dənizdə batma təhlükəsində olan 1999-cu il təvəllüdlü Əsədov Pərviz Fəxrəddinoğlu dalğıclar tərəfindən xilas edilərək aidiyyatı üzrə təhvil verilib.